Azad olunan torpaqlarımız 30 il ərzində minalarla çirkləndirilib. Azərbaycanın və beynəlxalq tərəfdaşların çağırışlarına baxmayaraq, Ermənistan mina xəritələrini verməkdən boyun qaçırır və hərbi cinayətini davam etdirir. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Bakıda səfərdə olan Litvanın Xarici İşlər Naziri ilə birgə mətbuat konferansında dedi. Bugünə olan bizdə rəsmi məlumat ondan ibarətdir ki, 10 noyabr tarixindən sonra 22 nəfər adam minalarda partlaması nəticəsində dünyasını dəyişmiş, 100 nəfər adam isə müxtəlif dərəcəli xəsarətlər almışdır. Əfsuslar olsun ki, biz hələ də selektiv yanaşmaları görürük. Minalar mövzusunun, hansı ki bu qədər insanın artıq həyatına hərbi əməliyyatlar dayanandan sonra son qoyub, yaralayıb və bunun biz çox tez-tez səsləndirilməsini baxmayaraq, o fakta rəğmən ki, bütün aidiyyatı beynəlxalq təşkilatlar və dövlətlər tam müfəssəl məlumatlar Azərbaycan tərəfindən hələ aylar öncə təqdim edilmişdir. Nazir həmçinin bildirdi ki, məcburi köçkünlərin işğaldan azad olunan torpaqlara qayıtması üçün sistemli və ardıcıl addımlar atılır.